Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ehtiyatda olan Polkovnik Yaver Məcidov vəfat edib. Bu barədə onun yaxınları məlumat yayıblar. Qeyd edək ki, Məcidov Yaver Məhəmmədəli oğlu 1951-ci il iyulun 17-sində Zəngilan rayonunda anadan olub. Birinci Qarabağ müharibəsi zamanı ehtiyatda olan baş leytinant Yaver Məcidov Zəngilan rayonunda yaradılan hərbi hissədə şəxsi heyətlə iş üzrə komandir müavini kimi xidmətə başlayıb.